Talihin qisməti rast saldı bizi. Yolumuz hardasa qırılacaqsa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, bu tellər mənimki olmayacaqsa, sən Allah, özünə öyrətmə məni, hicran qoxusuyla göynətmə məni, əlimi saçına öyrətmə belə, gözümü gözünə öyrətmə belə, üzümü üzünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm, biraz da sadəlöv uşaq kimiyəm. Ana balasına qovuşan kimi, leylək yuvasına yovuşan kimi. Mən də adama tez yovuşanam, sevgi ateşindən tez alışanam. Amma ki, sönməyim çox çətin olur, sevgidən dönməyim çox çətin olur. Öyrətmə özünə, öyrətmə məni. Bəlkə gözləmirdik bu xoş görüşü, yaman qəribədir dünyanın işi. Heç vaxt yollarında dayanmadığın, heç həndəvərində dolanmadığın gəlib birdən sənə nəşirin olur. Ömrünün içində ömür doğurur. Bu şirinim acı olacaq isə, bu qismət çiçəyim solacaq isə, öyrətmə özünə, öyrətmə məni. Könlümdə yerin var, qopmaz yerindən. Bir əkiz ləçəyi, haça budağı ayırmaq olmursa biri-birindən, məni də ayırmaq çətindir axı. Öyrətmə özünə, öyrətmə məni. Yox buna taqətim, yox buna tabım, əlimi əlindən üzmək əzabım. Sonra bu əzaba dözmək əzabım, yoxsa da könlümün sınıqları var, hicranın köz basmış yadıqları var. Harda olsa gəlib tapacaq məni, yaxıb yandıracaq bu ocaq məni. Gəl məni özünə öyrətmə belə, əlimi əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə.